Hələ də inəklərə necə ot verilməsini bilməyən Namiq bu işin ötəsindən gəlməyə cəhd edir. Hə Namiq, bu kitara deyil, istədiyin havanı ifa edəsən. Orada var da yenə. Hə. Bəs əmin axşam da biraz da gələrik. Heç bir şey. Bəs tək onu, 2 saat elə əlimə yotmam burada. Ya bunlar kebabdır, bu da otdur da, götürük də onları.